Son bir neçə gün ərzində sosial şəbəkələrdə SMS icazədən gün ərzində iki koddan yalnız birindən istifadə etməyə icazə verildiyi bildirilir. Vətəndaşlar qeyd edirlər ki, artıq həkimə getmək üçün icazə aldıqdan sonra iki kodu üzrə marketə getməyə icazə üçün müraciət etdikdə onlara imtina qərarı göndərilib. Asan xidmətin mətbuat katibi Elnur Niftəliyev məsələyə aydınlıq gətirib. O bildirib ki, SMS icazə sistemi üzrə təlimata uyğun olaraq vətəndaşlar gün ərzində hər iki koddan istifadə edə bilər. Gün ərzində yalnız kodların birindən istifadəyə icazə verilməsi, yaxud bu qaydalarla hər hansı məhdudiyyət qoyulması barədə qərar yoxdur. Vətəndaşlarımız əvvəlki qaydada gün ərzində hər iki koddan istifadə edə bilərlər. Lakin burada sui-istifadə hallarına yol verilməməlidir. Əgər hansısa vətəndaşın ikinci dəfə müraciətini imtina verilibsə, asan xidmətə müraciət edə bilər. Onun müraciəti araşdırılacaq və müvafiq cavab veriləcək. Qeyd edək ki, bir neçə gün əvvəl 8103 SMS icazə sisteminin fəaliyyətində dəyişiklik edilib. Belə ki, artıq vətəndaşlar tərəfindən müvafiq kod üzrə müraciət olunduğu zaman cavab SMS-i 15 dəqiqə ərzində gələcək.